hər bir Azərbaycanlıya görmək istəyirəm. Xəbər firdədir. Çekov Bakı bu bankın 20 illik yubileyini qeyd edir. Yubiley münasibəti ilə Transpik Əmək Bank bağlıq etdiyi meydaş qurumları ilə bir toplantı keçirdi. Yubiley münasibəti ilə təşkil olunmuş tədbir mediaya hörmət və əməkdaşlıq rəmzi olaraq Əkinçi qəzetinin qonaqlara paylanması ilə başlayıb. Bank rəhbərliyi hesab edir ki, bank 20 illik uzun bir yolu Azərbaycan mediası ilə birgə addımlayıb. Əzərbaycan əliyyənin böyük diqqəti altında medianın sürətli inkişaf etməyə başladı. Bu diqqət bugün Azərbaycan Respublikasının prezidenti İlham Əliyev cənabları tərəfindən birdən-birdən artır, medianın sərbəst çalışması üçün bütün şəraiti yaradılır. Bu addımların nəticəsinin bir nümunəsi kimi media partnerlarımızın hər zaman çevikliyi, operativlik, etibarlı, qərəzsiz və işgüzar yanaşma nümayiş etdirməsini qeyd etmək istərdim. Bu cəhətlər bizim üçün çox önəmlidir. Müşahidə Şurasının sədri Bank of Bakunun tərəfdaşları olan kütləvi informasiya vasitələrinin hər zaman operativ, çevik, etibarlı və işgüzar yanaşma nümayiş etdirdiklərini də söylədi. Bank of Bakunun 20 illiyi münasibəti ilə çəkilən imid çarxı qonaqlara təqdim olunur. Lentə alınmış bu çarx bankın illər boyu hər zaman qorunan mənəvi dəyərlərindən bəhs edir. Yubiley tədbirinin sonunda Bank of Baku ilə əməkdaşlıq edən yerli kütləvi informasiya vasitələri rəhbərlərinə uğurlu əməkdaşlığa görə xüsusi diplomlar da təqdim edildi. Uzun illər Türkiyənin aparıcı qəzet və televiziya kanallarında çalışan jurnalist Günəri Civaoğlu da dəvətlilər arasındaydı. Türkiyəli qonaq media-biznes münasibətlərinin qarşılıqlı faydası və əsas inkişaf tendensiyalarından danışdı.